Ah. Bəzən yəni andıyım. Məndən salam olsun. Bir salam Müəmməd hanım bilir ki, həmişə göndərirəm. Birinci Qarabağın məarifəsin və ikinci Qarabağın məarifbəsində öz canlarından keçib, öz qanları ilə ata yurdunu, ana torpağı, ana vətəni suvarıb becərən şəhid və şəhidlərimizə. Şəhidlər ailələrinə, qadınlara Günəyli gözəl gözəl Azərbaycanımızda 56 milyon ətraf yaş Azərbaycan türklərinə Türkiyəsinə planellərinə və 128 yerə bilim dilin parçanı Azərbaycan türklərinə və dünyada aşağı 269 milyon ətraf Azərbaycan türklərinə hər gəlib-gələn əlçə -əl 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 əl olan yəni bir köç çərin ortasında və ya dər ortaсында olan hər cəlb edilən əlham millətimə və salamı alıb almayanlara. Əziz dostlar və bacı qardaşlar, bəylər. Bunla ikinci dəfə Ələdər bəylə mənd canlı yayıma gəlirəm. Ələdər bəy millət hərəkatının öncülələrindən, qabağından, öndə gedən adam, qara bağ döyüşçüsü, həm də komandir. Biz bir çox şəlavi də toxanacağıq. Bəzən də Bəzi ağız öcəkçələr var. Azərə gələn danışır. Nə bil nə oldu, belə oldu. Zəmnə 92-ci ildə birinci böyük vətən mərbəçəsi olmayıb. Nə bil torpağa qoyub qaçıblar. Nə bil nə eləyib, yanıb belə-belə şeylər var. Yəni buna da qanadı kətəcəyəm. Bir bəziləri qanadı kətəcəy, bir də ə, hər kəs. Üzr istəyirəm, baxıb biraz məndə qan təlviş şey olduğunu görə, ola bilər dində topuqlu var. Çünki belə özüm çağırmıram, özüm adı dərxilə. Çünki bu burda o çıxıb hər kəni müzakir eləyəm. Ələdəl -əl bə Cəfərov. Cəfər oğlu. 70 yaşlı var. 71. Dünyanın o üzündə görüb, bu üzündə görüb. Ölümlə üzbə gəlib, gəlməyib də. Əli Rəbi mündəx 8-ci ildə Millad Əbdüləzər hərcə başlayan günlərdən 3 gündən meydanda təqib günkü günəcək o zaman bir cəfətib. Azərbaycan xalq cəfcinin səbəbləsrand yağışlarla birib və çəcir olmuş. Sədrəparərlə məaliməsin üzü olmuş. Hamısı gəni bununla bizim körümüz qalan da olan hadisələrdir. Bir soqları biri məna de deyək məsələn Əli bəy olmamışdı. Qalandil köznəni sizə. İkinci də mən də olmamışam. Yəni bu çünürsə ola paxıllığı var. Necə şairlərimizin içində paxıllığı var, yazçılarımızın içində paxıllığı var, siyasətçilərimizin içində paxıllığı var. O cümlədən bizim <coughs> bizim büyasam oldu. Hərəkətçilərimizin, mütazərimizin daxilində bir-birinin paxıllığını çəkən var. Məndə bütün gündəlikdə durur. Ocaq göstərmişdim. Hüseyn Həsənliyə cavab, Həsənova cavab verəndə. Var ocaq bütün gündəliklər var, işrafın içində, şoğlanın içində hamsi. Mən bu yaxında olaram da açıqlayacam. Çaqqın olanda dadız eləcək burda, kimarda qatır ki, cəhətdə bütün olanda. Amma bəydim mənə bir yerə olmuşdu. Sabravatdan mənim götün qabağında bu adamı çünü saçlar olsun, olsun, cəti ilə polza öldürdü. 88-dən da ki, 9 Yam yani bu hal səna gəlir. Deyirlər ki, arxət keçmişə getməsən, gələ bu günkünü, bu günkü günü və gələcəkləri görə bilməsən. Və burada təhcir hadisəsi də baş var. Baş verib. Təhcir hadisəsinin qısa məlumatını verəcəyik. Burada kimlə cihad yazdım. İndi bəylə bizim səfətimiz olacaq. Bu nə ikinci səfər, və həftədə 1 və 2 səfər bəylə bura çıxacağam. Bəylə 32, 32, 32, 33 il, 34 il də başdır. Mən yaxçı andıq, belə kirə yaşayır. Bəlkə Qə라bağ döyüşçüsüdür, Qə라bağ vətənnidir, amma bu nə vətənnilik öyrənə, nə hesab vermirlər. Nə lazı cəfəsidir, hərəkətli olub dövlət quran olmuyor. Sabah mən keçəndə buna qəh şey ədalətsiz elədi, hamsi elədi. Büdxan naziri də hamsi ədalətsiz elədi, hamsa da siz elə, qərar getdi, heçimiz yetim ədalətsizlik gördü. Apellyasiya məhkəməsinə vermək istəyi vermədi. Səbəb çünki apellyasiya məhkəməsi də buna elqəralı üstündə saxlayacaqdır. Mənim imzam yoxdur. Bə, xoş gəlmisən. Sağ ol görə. Bə, sən əgəna kişisən ki, Əli Zərbə. -əl -əl Yaxşı anlarsan, sən tətbiq qalan fənsən. Mənə kim lazımdır? Sən düz məndən 5 aşk böyüsən. Amma nədir qozofalında deyəsən? Ə? Pozalmışam mən. İtirəsəmə. Ay, səninlə pozalmışam. Hə. Və bu şeydə, bu da canlı yayım. Gecə hamı sizə baxır və o cümlədən tamaşaçılara nə deyə biləsəm, salam. Tamaşaçılarımıza günəyli gözəli Azərbaycanımıza salam olsun. Ay salam. Qarabağda qırışıb canından keçən, ondan sonra şəhid olan bütün şəhidlərimizə və Qarabağ uğrunda döyüşən bütün döyüşçülərimizə salam olsun. Və eləcə də bütün Azərbaycanda gedən hərəkətdə canını qoyub bu günəzən gəlib-gələn adamlar və başqalarına salam olsun. Sonra sualı verə bilərəm. Ha. Ayılar, indi biz cəzəcə səs salıram. Son zamanlar Göləbəy Əliyev deyən biri söz işlədi, kürşə söz işlədi. Bəzən onun qoyulur, tut, yenə sürülür. O sözü qoyulur, yenə sürülür. Göləbəy Əliyev biz dəstəyəramıq, Qalaba Əliyev bilincə dəstəyəyir, sabah dəstəyəyəcəyik. Böyük böyük bir Azərbaycan ordusudur. Bu döyüşlərdə dəstəkləyəcək. Amma çox burada qalan bir məqam var. Fikrim 10-cu ildə küçmə qalası bağlandı. Ə, qəlova fəsilə mənim böyük sərsərpə yol verdi və başa dedi ki, birinci qalbax mələvisi olmuyor. Azərbaycan xalq cəbəsi və Niçava partiyası, Niçava birliyini Azərbaycan çökdü dağıtdı, nə bilim, torpaqları satdı, qatı gəldi, ordunu yox idi, ordu yox idi. Bunu da qoyulna tutublar. Ey, bəzi yataqlar, maltallar yenə çüləndilər. O sözü başa azan gəlir dırıldatmamam. Mən indi sizə bizən söyləyəm. Peçün. Çəçəcəbəcə tutb günəsa bilirsən. Mən özüm bilirəm. Mən bu məhəbətlə şək eləyəm. Hamsı bilir ki, birinci Qarağov müharibəsi olub və birinci Qarağov müharibəsi Dədəm Elçivə Azərbaycan Respublikasının prezidenti seçiləndən sonra ilk əmri birinci qəlibə malibət var ki. Onda Toyuq və Qasımov rəhmətli xarici şəh naziri idi. Elə məlumat ver ki, fizika müəllimi xarici şəh naziri olmuşdu. Nə bil, nə. Yəni o cəmiyyətdə Elman Məmmədov kimi yığmadı cinən ki. Yoxsa onlara qabaq gələnlər kimi yığmır ki cinmə. O gəldi təmiz işləcəm. Və İngiliscə də bilir Tovuz bəy. Bəşərdə dil bilirdi. Ona görə də xalqın şanı, şanı 5-6 dil bilməlidir. Rus dilində çəlbək bilirdi. Və bu bundan şadan bir çoxla amma bir yazısının məşhur yazısının, mən onu məşhur demirəm, onu yazana mənə xoşum gəlməyib heç vaq. Qəbələməmişəm. Cingiz Abdullayev Sunqayda tələbələrin qarşısında çıxış edəcək. Deyir ki, Veriləcəyək arama məalbacı olmuyor. Tamamilə ordu yox idi. Baxdan elə bir ya, ordu keçəndə deyən araba. Ordu yox idi. Səharbərlik yox idi. Silah yox idi. Və Qara Bağ qoyub satıb çıxıb gəldilər. Baxın, Qara Bağ qoyub satıb gəldilər. Satıb gəldilər. Və başa biraz sərsəl sarsıram sözlə danışmağa. Nömrə sənin Abdulla məndən böyükdür. Mənim 65 yaşı var. Məndən piçikdim, mən deyə bilmərəm. Yalan danışanlar sətk bir özmül kiləs olsun sözü deyəkəsə bu. Demişəm, apanın Şəhriyar xeyvandı görsən, demişəm can yandı görürəm ki. İndi bən bən sənə bir az sual verirəm, suala cavab verəcəm. Birinci Qara Qaba məhəbət olub o yağılmadı bəttən deyə. Birinci Qara Qaba məhəbəti olub Əbülfəz Elçibey prezident olandan sonra bütün xalqın sevən, millətin sevən və eləcə də cəfəçilər hamısı silaha sarıldı və Qarabağ uğrunda döyüşlər başladı. Nəşə nəyə görə Allahsız danışırlar. Əbülfəz Elçibeyin vaxtında də bir də neçə də rayonu də. aldıq Ermənədən. Və mən Qarabağın bütün əyalətlərində vurmuşam. Yarımdadır, yarımdadır. Biz uldan tutmuş, kälbəzərizən getmişik. Özündə komandir olmuşuq. Nə təl olur ki, bizim zəni, zəhmətimizi mənəsüylə. Mən 1989-cu ildən hərəkətliyam. Və müstəqilliyimizi biz qurmuşuq. Qarabağ uğrunda birinci döyüşləri biz başlamışıq. Bir neçə rayonu aldıq, verdik xalqımıza. Məsəl üçün o adını bilmirəm, bu Şamyan kətti. Ha, xan, xankend, xançında qalır. Gəran boy, kəp gəran boyun cətləri. Hamısının dedi, o vaxtı biz almışıq. Vurmuşuq. Mən yaralanmışam, el işi şey olur. Al, göydə Allahı görünür. İnsaf olur. Allahdan qorxsa, Allahdan Allah, Allah qorxsa, Allah Allahdan qorxsa belə yalan danışmaz. Vətən uğrunda canımı qurban deyənə Allah qanı. Mən indi bu məsələ üçün mən yaşımın ən öndər dövrün belə qara döyüşlərdə qoymuşam. Ondan sonra hmm. hərəkətdə qoymuşam. Meydanlarda döyüşmüşəm. Nəhdəşi olub 89-cu ilcə buracan hansında iştirak etmişəm. Hamsında, Hı. bə, bir də 88. 88-ci ilcə şərtləri. Hərəkətdə cəhbə yaranıb 16 iyun, sən onu yazırsan, 88-də meydandasan. Hə. Bu günə kimi mən bütün Azərbaycan da gedən hərəkətin proseslərində iştirak etmişəm. Eləcə də Qarabağ döyüş döyüşlərində iştirak edmişəm. Düzdür bu hökumət bizi məəvə vermədi. Heç istəyirəm. Mən baxdım da dedim nə eləmişəm? Xalqıma, torpağıma, vətənimə eləmişəm. Mənə heç lazım da deyil. Ancaq biraz pensiya alandan sonra dedim ki, "Ağub biraz artıq olsun." Nəsə istədim, gördüm vermədilər. Məhkəmə qərar vermədi. Büxardan e, təhşirıldı ki, ona verməyin. Hmm. Veteranlığı. Bu olanda Kenara, dedin, mən çəkildim canıb dedim. Mən nə etmişəm? Millətimə, xalqıma və bütün döyüşləri də Qarabağda döyüşmüşəm. Hamısı xalqımın, torpağımın, vətənimin uğurundadır. Sözə va. Bəli, hamı ayırır. Yəni körd zəh bəcə dedi. Nə mən gedəm. Bəli, şəhət olacağıq. El mənimin də 87-ci ildə Qalxanda ki bizdə böyük Ermənistan yaradma niyyəti ilə bizdən tərəfa Qarabağı tələb eləməyər, Qazaxı, İmişli tərəflər hamısı edirdilər ki, yəni Azərbaycan Abşeron qalacaq, Bakı da Bakıda bizim olacaq deyirdi. Ermənə belə deyirdi. Xatırlayıram, onun demədim, o da. Bu bunu qoyuru kənara. Ona çağır qaydadacağıq. Vəzifə nədir? 19 88-ci ildə Ermənə qarşı döyüş başladı. Oçan, o vaxt oçan deyə də hamısıdır. Amma Ermənə əldə axdılar, var hər şey var. 70 il azatmışlar. 70 il. Hazır gəlmişlər, açara PKK da hamıda. Mən bir şey əlavə edeyim be, sözü kəsərəm. Məni hətta o dövrdə komandir olum 80 9.7.1988-ci ildə mən Mirovda olanda Mirov Qarabağın dağıdı da, Qarabağda böyük dağıdı. Adımdır. Hə. Onun başında böyük dəstəyə ilə gedəndə qavaq Moskvada zaman proqramı gedirmiş. Orda məni göstəriblər, dəstəyi ilə getdiyimi. Yəni bunlar faktdır da, bu ha, Qarabağ müharibəsinə nə ha, təsir olmur? 89-dan bu günəcən biz Qarabağda 94-əcən Qarabağda vurulmuş. Ayşə Və yazla sağolum. 90-cı il yanvar hadisəsi olunca bir rayonumuz şahal olmur. Bir dənə rayon olsa şal olunmur. Baxa. 91 90 əsas etincildən 90-cı il yanvar hadisəsinə qədər Rus qoşunu gəzsə girib bizi oğlanlarımızın şəhid edilənəcək. Kətlər zattlar şal dedi. Amma bir rayon olsun, şada deyildi. 90-cı 20 yanvar hadisəsindən sonra buna nəzər salırıq 90-cı 20 yanvar hadisəsə -cə ayət talıma qol çəkib. Abdulla Məzilov çəkmir axı. Abdal Abdulla Məzilov ondurduq 15-ə keçə-keçə Bakıda olmur. Oğurlu aparıblar, inanıb azatları aparıblar. 14-ünə ki o qol çəkməyib. Rus qoşunu Azərbaycan girsin deyibdim mən milləti qırdanmıram. Quluca atırın. İndi bütün yükü, yüküllər ona. Elə deyil. Gəşəyə zələt çıxacaq canlı yayıma. Mənə süçəlirəm. Paxtvar alımdır. Ona görə deyirəm ki, etsin bilməz mən kiməm. Sirvar. Davalar canlı yayımlarda demişəm. Belə de təcərrür. 1920-ci 1940-cı ilə kimdir? Azerba şey, Azerbaycan torpağı düzdür. Ermeniler de kırgın gezir, ağırdı gezir. Ama bir daha torpağı şah olmamıştı. Deyiz, kendiler de ermeni alamamıştı. Sadece Erman, İramandan kovulmuşlar. Ama o ki İramandan başı Azerbaycanın indiki kondurma İramanın çehretində çehretində ki bizden kendimizi işgal edememişler. Mən yalan deyelim ki, çıksın desinler. Çünkü gəzmişim. Yardım gətirmişəm Kürmətsər vətandaşa, o yardım gətirmişəm. Heç də bunu eləmərdin. Məscədin göstərdim. Hə, başım. Yenə şəhər keçiləcək ərazisindən biləsən ki, bu Füzuli canı əhmdir, dəhildir. Yəni ki, azca qondarma birinci pir, katib oğlundan sonra başqa Ermənlər Füzulidandan da ağdamdan da qaza təvəllümdən kağızları götürməyə sürü qoşunu gəlir çəkirdi. Öz agentləri var idi. Prezidensiya ilə çağırmırdı danışır. Ha. Ayısta Prezidensiya çağırsa, götürünlər hansına gedir? Ağdərə. Elam əlöv də onun ətrafında və müxalifət də içində o saçqınlar var ha, elçivə sendiyənlər, özəm xalısı, onlar işəsinlər. Ağdərə. Qan Xocalı. Bəli. Əsgərən. Xan Bəl. kəndi. Xocabənd. Bəxarağın keçiş xalı və kətlərəmci xal olunur.